xəbərlər. Ölkənin sosial-iqtisadi inkişafı təkcə şəhərlərdə deyil, ucqar kəndlərimizdə də aydın görünür. Yollar yenidən qurulur, yeni yaşayış evləri və məktəblər tikilir. Bu proses Lerikdə də davam etdirilir. Son 15 ildə rayonda 58 məktəb binası inşa olunub, 22-si isə əsaslı təmir edilib. Hazırda 13 modul tipli, 4 orta məktəbin quraşdırılma və tikintisi, 1 məktəbin isə əsaslı təmiri davam etdirilir. Son illər Respublikamızın hər yerində müasir tipli məktəblər tikilir. Bu tikinti işləri Respublikanın ən uzqar məntəqələrində belə həyata keçirilir. Hazırda olduğumuz Lerik rayonunun 2117 metr yüksəklikdə yerləşən Oran kənd məktəbinin tikintisində də demək olar ki, işlər yekunlaşmaq üzrədir. 1960-cı illərdə tikilmiş məktəbidir. Biz müəllim kollektivi və şagirdlər çox əziyyət çəkirdik. Qış, yəni bizdə qış çox sərt keçdiyinə görə, biz burada qışda otaqlar soyuq və nəmişlik olduğuna görə bizim həm də ki, damırdı. Və bu da ki, bizim məktəbdə şagirdlərin davamiyyətinə çox təsir edirdi. Yəni, bu da bizim tədrisin keyfiyyətinə təsir göstərirdi. Aladanlıqlar köhnə idi. 3 mərtəbədən ibarət 180 şagird yerlik Oran kənd məktəbi üçün yeni binanın tikintisinə keçən ilin oktyabrın 17-sindən başlanılıb. Məktəb binasının hörgü işləri tamamlanıb, elektrik xətləri çəkilib, santexnika işləri görülüb. Hazırda binanın daxilində suvaq işləri aparılır, döşəmə vurulur, pəncərələr qoyulur. Eyni zamanda dam örtüyü işləri başlanıb, o vurulur. 2 ədəd o yeraltı su anbarları olacaq. O, hər biri 100 kub metrlik su anbarları olacaq. Biri yanğın əleyhinə, biri də içməli su anbarı olacaq. Sonra qazanxana ilə təmin olunacaq məktəb binası. Məktəbin tikintisində 30-a yaxın işçilər çalışır ki, onların böyük əksəriyyəti yerli işçilərdir. Ucqar dağ kəndlərinin abadlaşdırılması, yolların çəkilməsi, məktəb tikintiləri uşaqdan böyüyə hər kəsi sevindirir. Burada bizim uşaqlarımız təhsil olacaq. Nəvələrimiz gələcək üçün, bax, gedib təhsil alıb, ali təhsil alacaqlar, onların soraqları başqa rayon respublikalardan gələcəkdir. Bu, bizim xalqımıza, bizim kənd cəmasına göstərilən qayğıdır. 2 ayda Lerik şəhərinin mərkəzində yerləşən Valeh İbrahimov adına inteqrasiya təmayüllü internat tipli gimnaziyanın 2 mərtəbəli binasında da qızğın iş gedir. Təhsil Nazirliyinin sifarişi ilə yenidən qurulan 350 şagird yerlik binanın tavan, döşəmə, qapı və pəncərələri, digər yardımçı otaqları təzələnib, istilik, işıqlandırma, su təchizatı sistemləri isə yenidən qurulur. Binanın fasadı köhnə sıvaqdan təmizlənib, yenisi ilə əvəz olunacaq, keyfiyyətli sıvaqla, pəncərələrin kənarları aqla ilə düzələcək, köhnə pəncərələr çıxırıb, yenisi ilə əvəzlənir. Binada əsaslı təmir gedir. Qapılar, pəncərələr, pollar, pataloqlar hamısı yenisi ilə əvəzlənir. Yeni konstruksiya ilə, keyfiyyətli inşaat materialları ilə hamısı təchiz olacaq. Bundan başqa, binanın zirzəmi hissəsində bünövrədə gücləndirmə işləri aparılacaq. Oğlanlar və qızlar üçün emalatxanalar tikiləcək. Müasir səviyyəli kompüter sistemi qurulacaq. Yaradılan şərait məktəbin pedaqoji kollektivini işə daha da həvəsləndirib. 2019-cu ildə 30 məzunumuz olub, ondan 20 məzunumuz ali məktəbə qəbul olmuşdu. Növbəti ildə isə çalışacaq ki, yeni məktəbi istifadə verilənsə, uğurlarımız çox olsun, məzunlarımızın sayı yüksək olsun, ali məktəbə qəbul olan şagirdlərin sayı çox olsun. Rayonda daha 3 orta məktəbin, hər biri 180 yerlik olan Siyov, Bonkəndil, Əvilə kənd məktəbləri üçün yeni binaların inşası, 13 modul tipli məktəbin quraşdırılması davam etdirilir. Oran, Siyov və Əvilə kənd məktəbləri eləcə də 10 modul tipli məktəb bilik günündə müəllim və şagirdlərin ixtiyarına veriləcək. Pərvanə Əhməd qızı, Amit Məmmədov, Günay Bünyadzadə, Könül Məmmədova xəbərlər.